Mən Musayev Natiq Qədirovum, Salahlı kənd sakiniyəm. Qoşum, neçə ildir torpaq, pay torpağı bölünüb, bizə hələ pay torpağı yoxdur, şəxsən bizə. Sözüm ondadır ki, yəni, bugün sabah umud edirlər, söz verirlər. Hələ ki, bu günə qədər bizim pay torpağımız yoxdur. Biz başqa ölkədən gəlməmişik, bu kəndin sakiniyik. Atamız, anamız da bu kənddə, bu torpaqda can qoyubdur, traktorda, nə bilim, nədə, yəni canlarını qoyublar. Məqsəd nədir? Bizim torpağımız yoxdur. Mən bir ki malımı, yaxud da bir 5-10 xırda buynuzlu heyvanımı yer tapa bilmirəm ki, mən hərriyəm, dolanam. Pensiya almıram, iş yox. Haraz gedirsən, deyilə, yaşlısan, sənə iş yoxdur. Nə varım, təzdə mən özümü nətər zavallaşdırım? Dərdimizi kimə deyək? Dərdimiz ancaq sizə deyək. Buna bir əl aşqılın, mümkün varsa. Ayrı nə deyim, qısa konkret. Danışmağa söz çoxdur, intas danışmıram. Bu qədər. Yevlaq rayonunun Salahlı kənd sakini, Xəlilova Elmirə Həsən qızı. Biz Salahlı kəndində yaşayırıq. Mənim şikayətim bələdiyyə torpağındandır. 30 il icraya götürdüyümüz bələdiyyə torpağını bələdiyyə sədri əlimizdən alıb, mənim uşaqlarımın əlindən alıb, öz bibisi, oğlu məmura veribdir. İndi də mənim də mal qalıb əlimdə. Bilmirəm, bax, o malı harada saxlayayım. Bu yaşımda, valla 63 yaşım var, bilmirəm, haraya gedəm, hansı idarəyə gedəm. Ki, haraya gedirəm, onun şikayətimə baxmırlar. Onu gedir, nə iş görürsə, buraxırlar, gəlirik. Məndən də 6500 manat pul alıb. İndi həmin pulla öz bibisinin oğluna torpaq hazırlayıb, mənim də mal qalıb əlimdə. İndi mənim tələbim odur ki, mənim pulumu gətirsin, versin, malımı uşaranlıqda qızdırır, gedin malımı ürək alın. Sizdən 6500 manatı kim alıb? Bələdiyyə sahibi? Turabin alıbdır. Xəlilov Turabin, Cahangir oğlu. Hansı məqsədlə alıb sizdən? Torpağı sənədləşdirmək. Yalandan bizə deyir, torpağın müqaviləsində vaxtıbdır. Torpağın müqaviləsində hara aparıram, deyir, vaxtı bitməyibdir. Torpağın hələ 30 illik müqaviləsi var. İndi bizim bir dərdimizə ələ deyiləm, qurban olun. Kasıbın boynundan basırlar, qoymurlar dolanmağa. Mən Yevlaq rayonunun Salahlı kəndi sakini İsmailov Əhməd Xanquluoğlu. 98-ci ildə mənə pay torpağı verilib. Ölçülüb, məhkəmənin qətnaməsi də var, getmədiyim yerdir və yoxdur. Mənim torpağım indi 6 hektar 71 sot torpağı eləyiblər, 4 hektar 24 sot. Bu yerli məmurlarla daşınmaz əmlak birləşib, ona satırlar, buna satırlar. Mənim bir ümid yerim prezidentdir, bir də xanımı, vise prezidentimiz Mehriba xanımdır. Döymədiyim qapı yoxdur, prokuratoriya, icra hakimiyyəti, yerli bələdiyyə, hamısında olmuşam, mənə bir əlaç tapan yox. Mən Yevlaq rayonunun Salahlı kəndindən Nuriyev Ruslan Şahidoğlu. 98-ci ildən Yevlaq rayonunun Salahlı kənd bələdiyyəsi Xəlilov Turabin bizim torpağımızı qanunsuz sənədlərlə mənimsəyibdir. İcra hakimiyyətində daşınmaz əmlakı neçə dəfələrlə müraciət eləmişik, bizim şikayətlərə baxan yoxdur. Sənət prezidentimizdən kömək istəyirik, bizə köməkliyi eləsinlər. Saxta sənətlə mənimsəyibdir. 23 hektar yerin kateqoriyası dəyişilibdir. Öz aralarında kateqoriya yaradıblar. Birinci kateqoriyanı eləyiblər, dördüncü kateqoriya. Cənab prezidentimizdən kömək istəyirik. Mən Salahlı kənd sakini və bələdiyyə üzvü olan, seçilən Quliyev Sabir Hüseynoğlu. 2000-ci ildən bələdiyyə üzvü seçilməyimə baxmayaraq, 2022-ci ilin mart ayına qədər əmək haqqımı ala bilmirəm. Xahiş edirəm, Salahlı bələdiyyəsinin fəaliyyətinin yoxlanılmağına köməkliyi edəsin. Sizlə əmək müqaviləsi bağlanıb? Bağlanıbdır. Hər bir şey. Bəs yaxşı, bununla bağlı əmək müfəttişliyinə və yaxud da ki, Ədliyyə Nazirliyinin bələdiyyələrlə iş mərkəzinə müraciət eləmişsiniz? Hamısına müraciət eləmişik, hər bir yerə. Heç bir cavab yoxdur. Bunlar əlbirdir. Bəs bunu vətəndaşlar, bir bələdiyyə üzvü kimi sənin də mövqeyin maraqlı olar. Bax, bu qədər vətəndaşlar hamısı torpaqla bağlı ciddi problemlərin olduğunu deyir. Bir bələdiyyə üzvü kimi, ümumiyyətlə siz kollegial orqan kimi bu sakinlərin üzləşdiyi problemi bələdiyyənin iclaslarında müzakirə edib hər hansı bir qərar qəbul eləmişsiniz? Müəyyən protokollar bağlanıb iclassız. Heç bir müzakirə olunmur. Bizim kətli iclası. Müəyyən əmək haqqı barədə, vergi barədə olar. Qalan şey barədə oldu. Torpaqla bağlı heç bir müzakirə aparılmayıbdı. 5 ildə heç bir müzakirə aparılmayıb. Elə deyir elektronik karta Yevlaqda. Mən Yevlaq rayon Salahlı kənd sakini Məhərimov Xalis Qasımov. Mən xahiş edirəm ki, bizim torpaqlarımız 98-ci ildə verilib. Kənd idarə nümayəndələri heç bir kartanı çıxardı. Elektron karta tələb eləyirik, çıxartmırlar. Ortaya heç bir sənəd çıxartmırlar ki, bizi bu söhbəti tamamlasınlar. Cənab prezidentə də xahiş edirik ki, bizim bu
torpaq söhbətimizi həll eləsin. Yəni bu qədər. Aliyev Asim Zülfəloğlu. Salahlı kəndində yaşayıram. 2007-ci ildə hal-hazır ki, icra nümayəndəmiz onda bələdiyyə işləyirdi. Mənim 26 hektar torpaq sahəmin mənimsədir. Ondan sonra indi də oğlum müharibədən gəlib, iş istəyirəm. Kimə müraciət eləyirəm, müraciətim cavabsız qalır. 4 dənə medalı var. Qardaşım da şəhid olub. Büstü məktəbin qarşısında qoyulub. Məktəb onun adını daşıyır. Deyirəm, heç olmasa məktəbdə ona bir iş verin. Özüm təqaüdçüyəm, 220 manat sosial müavinət alıram. Oğlum da 80 manat alır. Xahiş eləyirəm prezidentdən. Nümayəndə göndərsin, görək mən bu 300 manatla ailəni nə cür dolandırım. Hara müraciət eləyirəm, deyirlər ki, qoy icra nümayəndəsinə müraciət eləyək, o hə desə, demək sənin problemlərin həll olar. Bizim bu rəhbərlər ancaq xalqdan mənimsədikləri mülkü qorumaqdan ötürü oturublar. Dövlətdən maaş alırlar, öz kefləri köhdür, şaqalatla çay içirlər, bizim nə formada yaşayırıq, onunla maraqlanmırlar. Mənim sözüm bu qədər.